Dekabrın 28-ci saat 20 radələrində Sumqayıt şəhər ərazisində yerləşən Aspetrol yanacaq doldurma məntəqəsinin yaxınlığında Sumqayıt şəhər polis idarəsinin əməkdaşlarına xəsarətlər yetirərək zor tətbiq olunması ilə bağlı şəhər prokurorluğuna məlumat daxil olub. Bu barədə Sumqayıt şəhər prokurorluğundan bildirilib. Araşdırmalarla müəyyən olunub ki, paytaxt sakini Ağa Əzimov qeyd edilən yanacaq doldurma məntəqəsinin yaxınlığında əməliyyat tapşırığına əsasən həmin vaxt xidmətli vəzifələrini icra edən Sumqayıt şəhər Polis İdarəsinin Cinayət Axtarış Şöbəsinin Əməliyyat Müvəkkili Xəqani Məmmədov və Kiçik İnspektora Orxan Baxşəliyevə bıçaqla müxtəlif dərəcəli bədən xəsarətləri yetirərək hadisə yerindən qaçıb. Polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Ağa Əzimov saxlanılıb. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 315 hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddəsi ilə cinayət işi başlanılıb. Ağa Əzimov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda iş üzrə istintaq davam edir.